Azadlık gazetinde Ennava Hazbeyli'nin çok faydalı bir yazısı çap oldu. Dostlar istedim onu size təqdim edeyim. Məqalənin adı belədir: Balzakın və bizim şairlərimiz. 18 dekabr 2022-ci il. Ennava Hazbeyli Azərbaycanın görkəmli hüquqşünaslarından biridir dostlar. Və millətimizin də hüquq düşüncəsinin düzgün formalaşmasında özünə məxsus rol oynayan bir adamdır. Ennava Hazbeyli: Vəkillərin gördükləri cinayətlər qarşısında məhkəmə və ədalət acizdir. Balzakın Polkovnik Şabir əsərinin qısa məzmunu. Əsərin baş personajı Napolyonun Eylə döyüşünün qəhrəmanıdır. Şabir bu döyüşdə başından ağır yaralanır və onu ölmüş bilib başqa ölülərlə birlikdə dəfn edirlər. Sonradan ayılan ölü bir təhər məzardan çıxır, uzun zamandan sonra Fransaya qayıdır və arvadının başqasına ərə getdiyini öyrənir. Bəlli olur ki, mərhumun var dövlətinin çoxu arvadına verilib. Qalan əmlak isə hərracda satılaraq vəsiyyətnaməsinə uyğun xərclənib. Şabir arvadına məktub yazaraq sağ olduğunu, görüşmək istədiyini bildirir və rədd cavabı alır. Müraciət etdiyi bütün rəsmi şəxslər, ümumiyyətlə hamı onu dəli və ya dələduz sayaraq ələ salır. Hər şeyi itirmiş, səfil həyatı yaşayan Şabir vəkilə müraciət edərək ədalətin bərpa olunmasını istəyir. Vəkilə dərdini danışan Şabir deyir: Mən əvvəlcə ölülər altında dəfn edilmişdim. İndi isə canlılar içində. Rəsmi sənədlər, dəlillər, məni torpağa qaytarmaq istəyən bütün bu cəmiyyətin altında diri-diri dəfn edilmişəm. Vəkilin "Lütfən davam edin" sözləri müştərini kövrəldir. O zamandan bəri bu mənim eşitdiyim ilk nəzakətli sözdür deyən polkovnik ağlayır. Onu ağladan əslində vəkilin nəzakəti deyil, arvadının dırnaq arası ədalət mahkəməsinin bütün ictimai quruluşunu rədd etdiyi müharibə qəhrəmanına münasibətdir. Vəkil müəyyən edir ki, o hamının hesab elədiyi, özünü Şabir kimi qələmə verən dələduz deyil, əsl Şabirdir. Vəkil onun arvadı ilə görüşür və qadını məsələni sülh yolu ilə həll etməyə razı salır. Barışıq sazişinin şərtləri ilə razı olmayan qadın vəkildən gizlin Şabiri malikanəsinə aparır və güya peşman olduğunu bildirir. Əf edilməsini xahiş edir. Qadının qurduğu oyuna inanan Şabir kiçik məbləğdə renta müqabilində hər şeydən imtina etməyə razılaşır. Qadının dələduz vəkilinin hazırladığı təhqiramiz müqaviləni oxuyan Şabir hər şeyi anlayır və müqaviləni imzalamadan qadının yanına gəlir. Bu zaman arvadının vəkilə dediyi "İndi o bizim əlimizdədir, onu dəlxanaya göndərərik" sözlərini işitir. Dəhşətli xəyanəti bağışlamasa da qadına bildirir ki, hər şeydən, o sıradan, soyadından imtina edir. Ayaqlarına düşən, vaxtilə yüngül əxlaqlı qadınlar klubundan çıxarıb, həyat yoldaşı elədiyi, hələ də sevdiyi qadına nifrət etdiyini deyərək onu tərk edir. Qadın onu öncə dəlxanaya saldırır, sonra isə məhkəmə qərarı ilə ömürlük əlillər evində yaşamağa məhkum etdirir. Sadəlövhlüyün, səmimiyyətin, insana inam və sevginin də cəzası olur. Günahsız cəza isə cəzaların ən ağırı və qəddarıdır. Görünür, dönüklük yeganə günahdır ki, bəraat haqqı yoxdur, nə ədalət, nə də Tanrı dərgahında. Kitab oxuyanda Tərtər hadisələri ilə bəzi paralellər gördüm. Səni müharibəyə mən göndərməmişdim deyən icra başçısı, onlarla əskər və zabitə ağlasığmaz işkəncələr vermiş hərbiçilər, prokurorlar, müstəntiqlər, namuslu hərbiçiləri dırnaq arası vətən xaini kimi məhkum edib, sonra bəraat verən hakimlər, qazilərin haqqına girən dəftərxana siçovulları. Ancaq paralellər çox deyil, fərqlər isə daha çox və daha dəhşətlidir. 19-cu əsrin Fransasında müharibə qəhrəmanlarına belə münasibət nadir hadisədir. Şabirin başına gələnləri
tərtər hadisələrinin qurbanlarının faciəsi ilə eyniləşdirmək də mümkünsüz. Balzakın Şabiri daha çox ailə faciəsinin qurbanıdırsa, bizim Şabirlər məhz dövlətin, idarəçiliyin, insan haqlarına misli görünməmiş qəddar münasibətin qurbanlarıdır. Heç bir cinayət törətməmiş insanlara verilən tük ürpədici, hətta faşist ölüm düşərgələrində də tədbiq edilməmiş işgəncələr bu insanların insanlıq barədə düşüncələrini alt-üst edib. Onlarda dövlət, qanun, haqq, ədalət, mühakimə kimi anlayışlara haqlı nifrət yaradıb. Bazakın dəlixanaya salınmış qəhrəmanı elə belə də deyir. Mən bir xəstəliyə tutulmuşam. Bəşəriyyətə nifrət edirəm. Heç bir müqayisəyə gəlməyən səhnələr də var. Şabir Parisə qayıdanda evinin uçurulduğunu, alverçilərin onun evinin yerində bir neçə ev tikdiyini görür. Buna hər şeydən məhrum edilmiş, hətta kənd qəbristanlığında da dəfn edilməyə icazə verilməyən, bütün nəsli olmazın təhqirlərə məruz qalmış işgəncə qurbanının faciəsi ilə müqayisə edə bilirsinizmi? Edə bilməzsiniz. Çünki Şabirin evini qanuni vərəsəsi satmışdı. Namuslu əsgərləri isə işgəncə maşının ağzına öz dövləti vermişdi. Bu məqamda dövlət hakimiyyət bəhanəsi o qədər yersiz görünür ki, vətəni qoruyan əsgərə xəyanət edən də, ona insanlığa yaraşmayan işgəncələr verən də, ona bəraət verən də həmin dövlət hakimiyyətdir. Onlara işgəncə verdirən də, məhkum edən də, bəraət verən də həmin dövlət hakimiyyətdir. Nə qədər ki, generallar hələ də generaldır, nə qədər ki, o hakimlər hakimdir, dövlətlə hakimiyyətin heç bir fərqi olmayacaq. Dövlət, ləyaqətli adamların, vətəndaşına xidməti şərəf sayan, insan haqlarına, qanunun üstünlüyünə tapıdan adamların hakimiyyətidir. Başqa cür dövlətin hakimiyyəti ilə dövlətin fərqi olmur. Bu bərabərliyi poza bilməyən xalqın dövləti də ola bilməz. Olmur, olmur. Nə qədər ki, tərtər cinayətlərinin günahkarları layiq olduqları cəzanı almayıblar, o günahsız qurbanların bəşəriyyətə nifrət etmək haqqı tartışma predmeti ola bilməz. Hətta bundan sonra da. Epiqrafdakı sözləri yəqin ki, tam dərinliyinə qədər heç kim vəkillər qədər duymayacaq. Çünki tərtər faciəsinin qurbanlarını müdafiə edən, onlarla birlikdə qaralanan, ölkədə mövcud olan ədalət mühakiməsinin, dırnaqarası ədalət mühakiməsinin iç üzünü hər gün görən vicdanlı vəkillərdir. Balzakdan bəri dünya dəyişsə də biz dəyişməmişik. Cəmiyyətimizdə mövcud quruluşa hürmət bəsləyə bilməyən üst qeşə var. Əskər, həkim və hüquqçu. Onlar arasında ən bədbəxti vəkillərdir. Vəkildir. 19-cu əsrdən bəri ona nail olmuşuq ki, belə peşələrin sayını xeyli artırmışıq. Şabirin vəkili Fransada və qonşu ölkələrdə olan sübutları 19-cu əsrdə çox asanlıqla bir neçə sorğu ilə qısa zaman kəsiyində toplayır. Bizim vəkillər isə 21-ci əsrdə sorğularına cavab ala bilmirlər. Fransanın ən nüfuzlu ailəsinə, kral sarayına yaxın adamlara qarşı iddia qaldıran vəkil heç bir təzyiqlə üzləşmir. Bizim vəkilləri isə belə də peşələrindən məhrum edilirlər. Azərbaycan bəlkə də yeganə ölkədir ki, vəkillər məhkəmələrdən kiməsə bəraət alanda buna fövqəladə hadisə kimi sevinirlər. Haqq ədaləti ləyaqətlə bərpa edən də, onu alan da. Bir dəfə yazmışdım. Bəraət haqqı pozulmuşların gecikən ədalətidir. Gecikən ədalət isə ədalət deyil. Çünki o nə qədər gecikirsə, ədalət o qədər ədalətsizləşir. Belə də gecikən ədalət, bəraət pozulmuş haqqın bədəli sayılmaz. Ədalət vaxtında tam, qeyd şərtsiz, minnətsiz verilən haqqa deyilir. Bir də təmiz əllərdən alınan ədalətə. Ənnağı bəyin sonuncu cümləsi xüsusilə dəyərlidir. Diqqət edin, bir də təmiz əllərdən alınan ədalətə ədalət deyilir.